Söz verdiğim kimi Challenge Day 1. Başlayırıq bir model sualı və bir ona oxşar sual və ən əsası möhtəşəm ipuçları. Getdik. Challenge Day 1 by Turana Paşayeva. Okay. Gençlər bizə model test verilib. Model testimiz budur. Choose a correct sentence with the noun in the possessive case. İmtahana hər il düşən və yenə də düşəcək olan bir sual tipi. Gəlin baxaq burada məsələ nədədir? The novel is largely based on the writer's own life. Biz burada apostrof s-dən sonra isimin dayanıb dayanmamağına əmin olmalıyıq. Birinci addımın apostrof s-dən sonra isim varmı, yoxmu? Buna baxırsan. İkinci, the player's success lies in the determination. Player's success. Düşünürsən ki, success or qarışdırırsan. Success bəlkə isim idi, ya feil idi, ya bəlkə sifət idi. Bu zaman cümləndə xəbəri axtar. Cümlədə xəbər varsa, buradakı apostrof s-in yəli hal olma ehtimalı çox daha böyükdür. Radio's not working. Apostrof s-dən sonra not dayanıbsa bu yəli hal deyil. Runner's victory came from his hard work and discipline. Runner's victory isim və cümlənin xəbəri də var. Bəli, yəli hal olma ehtimalı çoxdur. The police hold up the traffic while the president's car passed. Yes, right, quite right. Hold up the traffic. Nəqliyyatı saxladı polis, çünki prezidentin maşınları keçirdi. Deməli, nə etdik? Biz possessive case testi işləyəndə cümlədə xəbəri axtardıq. İndi gəlin nümunə testinə baxaq. Gənclər, nümunə testində bizə nə deyir? Choose a correct sentence with the form of the possessive case of nouns. Baxaq. To be going to, diqqətli oluruq. To be going to be eager to be fond of, to be interested in. Bunlar yəli hal ola bilməz gənclər. Bir A bəndini atırıq. That's the most fascinating movie I have ever watched. That's, she is, it is. Bunlar yəli hal deyil gənclər. She spent her holiday with her granny. Apostrof s-dən sonra spent gəlib. Feildir. Feil olduğunu bilmirik, unutmuşuq, imtahan stresi, həyəcanı. Kəs cümləni. Sağ tərəfdə xəbər axtar. Varsa buradakı apostrof s yəli haldır. Yoxdursa xəbər də yoxdur. Selena's appearance attached my attention. Appearance, attract my attention, sorry. Attract feildir, deməli cümləmizdə yəli halda mövcuddur. Jane's lost her expensive gloves. Lost feildir, cümlədə başqa bir xəbər də yoxdur. Deməli